Nəcəf bəy, bəzi göstəricilərimiz var. Biz istəyərcə oraya gəlməli təqdim edək. Deməli, dünya ölkələri üzrə xoşbəxtlik indeksi var imiş və bu dünya ölkələri əhalisinin xoşbəxtlik səviyyəsini ölçülmüş. İstəyərdik onları təqdim edək. Bəli, 2011-ci il üzrə bu göstərici 40 olaraq nəzərdə saxlanılmışdısa, artıq 2013-2014-cü illərdə rəqəmin nisbətən yüksəldiyini müşahidə etdik. Əvvəlcə 48, daha sonra isə 60-dır. Amma 2017-ci ildə bu göstərici yenə də azalmağa doğru gedib və ötən il göstərici yenə 2011 səviyyəsinə kimi artıb. Deməli, son 10 ildə xoşbəxtlik indeksi müəyyən qədər artsa da, sonra azalmaya doğru gedib. Səbəblərini Nəcəf bəy, buyurun, siz izah edin. Əvvəllər salamlayıram həm sizi, həm tamaşıçılarımızı. Hər birinə xoşbəxt səhər və xoşbəxt günlər arz edirəm. Birinci onu qeyd etmək istərdim ki, istənilən bir sorğu nəticəsində və yaxud istənilən aparılan bu göstəricilər nisbi xarakter daşıyır. Müəyyən qədər, təbii ki, bir obyektivlik olsa da, müəyyən qədər ona bənzir ki, xəstəxanada, hansısa xəstəxanada biz orta temperaturla bütün xəstələrin halını qiymətləndiririk. Xəstəxananın orta temperaturu, misal üçün, 39,5 ola bilər, amma orada hər bir insanın fərqli temperaturu var. Amma yenə də nə qədər nisbi olsa da bir göstəricidir. Təbii ki, bu göstəriciyə bir çox əmsallar daxildir və o cümlədən insanların rifah halı, insanların azadlıq amilləri, insanların qazancları və digər iqtisadi amillər. Orada obyektiv və subyektiv faktorlar da nəzərə alınır və özünüz də qeyd etdiniz ki, çox maraqlıdır ki, bəzi ölkələr var ki, heç də rifah halları çox da yuxarı deyil, amma onlar həmən sıralamada çox yuxardadılar və əksinə, rifah halı çox gözəl olan ölkələr qazanc baxımından, iqtisadi baxımından bir də görürüz ki, aşağı pillələrdə yer tuturlar. Bundan başqa, onun göstəricisidir ki, xoşbəxtlik əmsalında heç də ən əsas pul deyil. Təbii ki, onun da müəyyən qədər təsiri var. Digər tərəfdən, xoşbəxtlik əmsalında subyektiv faktorlar da var ki, onlar bəzən nəzərə almır. Hələ bir göstəricini də qeyd etmək lazımdır ki, sırada ən birinci olan xoşbəxt ölkələr arasında, əgər biz bəzi sorğular vardır, orada işıqlandırılmayıb ki, insanların suyu qəstə yaxın olması və yaxud su içid hallarını və s. çox maraqlı ki, bəzi ölkələrdə həm xoşbəxtlik əmsanda liderliyi tutur, həm də digər tərəfdən özünə qəst və bədbəxtçilik indeksini də aparsaydılar yan-bayan, orada görəcəyik ki, həmən ölkələr oradadır. Ona görə rəngarəngdir və fərdlərə qayıdır, ümumilikdə götürdükdə. Çalışmalıyıq ki, hər bir vətəndaş xoşbəxt olsa, ölkə də xoşbəxt olur. Ən xoşbəxt ölkələrin reytingindən danışdınız. İstəyərdik ki, onu da tamaşaçılarımızın diqqətinə çatdıraq ki, əslində dünyanın ən xoşbəxt ölkəsi hansı ölkələr hesab olunub? 2021-ci ildə 10 bal üzərindən bir dəyərləndirmə aparılıb və Finlandiya ilk sırada dayanıb 7,8 balından, İslandiyada isə bu 7,5, Danimarkada da 7,5 olaraq qeyd alınır. İsveçr və Niderlandda da eyni göstəricidir, 7,5, bir daha qeyd edək ki, bu 10 ballı şkala üzrə təqdim olunur. Və İsveç və Almaniyada da 7,3 olaraq qeyd alınıb. Maraqlıdır ki, dünyanın ən xoşbəxt ölkələrinin reytingini hesablayanda burada yenə də Skandinaviya ölkələri ön sırada dayanır. Hətta Norveçin adını görmürük. Əslində, illərlə Norveç də burada liderliyi eləyib. Və nəzərə alsaq ki, həmin ölkələrdə baxmayaraq ki, havalar hər zaman kifayət qədər soyuq keçir. Rifah baxımından, sosial rifah baxımından əhalinin vəziyyəti istənilən qədər yaxşıdır. Media azadlığı var, söz azadlığı var, digər nüanslar da kifayət qədər yaxşı inkişaf edib. Sizin fikrinizcə, bütün bu detalları araşdırdıqda əslində xoşbəxtlik meyarlarını necə dəyərləndirmək olar? Baxın, bu sadalanan ölkələrin bir çoxunda olmuşam, 30-a yaxın ölkədə olmuşam, ona görə bilavasitə gözümlə görmüşəm. O soğuk ölkələrdir, o ilə bağlı çox maraqlı bir təsiratını bölüşdürüm ki, orada olanda kafelərdə, bir dəfə də yəqin şəkilini göndərərəmsə, tamaşaçılara da göndərəsə, çox maraqlıdır ki, insanlar kafələrdə oturanda üzbəüz yox, sanki üzü arxası kafəyə və üzü küçəyə tərəf oturublar, bir-birinə söhbətlidirlər. Sanki mən üçün yalnızda oturmuşam və hər birimiz üzü şölə baxır, küçəyə baxır. Çox maraqlıdır səbəbini öyrənirdi. Məlum oldu ki, çox az günləşli günlər olur və insanlar hər anı, hər saniyəni istifadə edəmək istəyirlər ki, o günəşi əldə etsinlər. Amma buna baxmayaraq görürük ki, günəş az da olsa insanların içərisində o günəşi var. O günəşin də səbəblərini məhz Skandinav ölkələrində siz qeyd etdiyiniz kimi müəyyən azadlıqların olması, insanların düşüncə tərzlərinin dəyişməsi, misal üçün
İsveçdə olanda belə bir mövzu ilə rastlaşdım ki, dükkanın içərisində kassa aparatları var, marketin, böyük marketin içində 5 dənə kassa aparatı var və ondan başqa bir 10 dənə də kassasız yerlər var ki, insanlar özləri gedirlər və özləri hesablayırlar, nə alıblar, nə almıb. Və heç bir nə kompüter, nə kamera onları izləmir. İstənilən bir şey yaza bilirlər və hər biri də düzünü edir. Yəni, insanların sanki içlərində bu verilmiş onlara inamın nəticəsində mi və yaxud ümmi yaranmış vəziyyətin içərisində insanlar nəyə ki marketdən nəsə uğramır? Hətta marketdə bütün hesabları özü deyir, o cəmiyyətin bir növ mənəviyyatlaşması baş verir. Amma digər tərəfdən bir öncə qeyd etdim ki, hələ məhz Skandinav ölkələrində də hər şey var bir yandan. İnsanlarda bəzən hər şey var və nəsə çatışmır. Boşluq yaranır və bu boşluğun nəticəsində də insanlar özlərinə qəsd etmiş olurlar da. Nəzər bəy, biz Avropa ölkələrinə diqqət yetirsək, elə Norveç, belə deyək, ən inkişaf etmiş və praktik cəhətdən qəbul olmuş bir sosial ölkədir. Bəli. Amma baxmayaraq ki, düzdür, biz 7 ölkənin siyasını təqdim elədik. Bu 7 ölkə sırasında Norveç yoxdur. Həqiqətən də siyahıya, statistikaya da diqqət yetirəndə insanlar daha çox bu ölkələrdə yaşamaq həvəsindədirlər. Biraz əvvəl siz qeyd elədiniz ki, bunun obyektiv və subyektiv cəhətləri var. İstəyir, o obyektivlik nədir, subyektiv yanaşma nədən ibarətdir? Onu izah edəyəsiniz. Obyektivlik sırf iqtisadi parametrlərlə ölçülən parametrlərdir. Subyektivlik isə müəyyən qədər, belə deyək, mənəvi çalarlar daşıyır. İsveç Finlandiyadan daha varlıdır, amma İsveç 6-cı yerdədir. Özlə, inandırım sizi, hər ikisində olan bir insan kimi deyərim ki, Finlandiya çox darıxdırıcı, ən azından Helsinki-si çox darıxdırıcı, soyuq bir ölkədir, amma İsveç qaynayır və tam fərqli bir mühiti var, amma buna baxmaq görür ki, fərqlidir. Yenə də qayıdır, görünür, hansısa fərdi mövzulara, subyektiv mövzulara. Baxın, belə bir bizim bir formullarımız var təlimlərdə keçirik. İki hissədən ibarətdir də, belə deyək. İqtisadi hissə və bir də onun mənəvi əsasları. Brian Tracy-nin bir formulu var, uğur formulu. İnsanlar uğurlu olanda xoşbəxt olurlar, olmurlar. Buna bir qədər sonra toxunaram. Uğur, insanlar uğurlu olanda bir qismi özünü xoşbəxt sayır. Amma uğur hələ xoşbəxtli deyil. Biz hələ uğurun formulası haqqında danışaq ki, hələ tamaşaçılarımızla müəyyən qədər uğurlu olmağı bacarsınlar. İkinci hissəsində isə onun hələ bil ki, mənəvi əsaslarına toxunar. Uğurlu olmaq üçün nə lazımdır? Ta ki, hər hansı insan, hər hansı bir sahədə uğurlu olmaq istəyirsə, həmən sahəni yaxşı bilməlidir və öyrənməlidir. 10.000 saat qaydası var. İstənilən bir sahədə uğur qazanmaq istəyirsinizsə, 10.000 saat qaydası var. Yeri gəlmişkən burada qeyd etməliyik ki, yəqin ki, Finlandiyanın təhsil sisteminin də bu yerdə birinci tutması heç də son yerdə deyildi. Yəni, finlərin təhsil sistemi tam fərqlidir, ev tapışığı yoxdur və s. və s. Və artıq məktəb dövründən bəlkə də əsası və toxumları salınır bu insanların sonradan xoşbəxt olmasının. Oxumaq. Bir sahəni oxuyursan, öyrənirsən, sonra təcrübə qazanırsan və oxumuş və təcrübə qazanmış insan həmişə mi uğur qazanır? Təəssüflər olsun ki, yox. Brian Tracy-nin formulasında Azərbaycanlıların dediyi bəhanə yoxdur. Mən Brian Tracy ilə danışmışıq və ondan bir növ razılaşmamışam. Azərbaycanda o formulanı bir əmsal əlavə etmişəm ki, sanki bəhanələrə son deyək və sonra o əmsalını hələ o formuladan da öz-özünə görünür ki, bir o qədər önəmli deyil. Bizim insanlar həmişə deyirlər ki, insanın xoşbəxt olması üçün, uğurlu olması üçün əmsallardan biri odur ki, sənin gerək, nə bilim, axşı arxan olsun, qoxumun olsun, ilkin kapitalın olsun, day-dayın olsun, tanışlığın olsun, tapışığın olsun. Və mən bilə-bilə bu əmsalı formulaya salıram. Görürük ki, uğur, üstəgəl təcrübə, daha doğrusu, təhsil üstəgəl təcrübə, uğur heç də həmişə olmur. Yaxşı, bu əmsaldır, saldıq. T, təhsil, üstəgəl təcrübə, üstəgəl T, tanışdıq və yaxud da ayrı, tapışırıq və s. Görürük ki, bu üç əmsalı olan insanlar da heç də həmişə uğurlu olmurlar. Burada nə çatmır? Təlimimiz olanda mən sualı tamaşıqlarımızdan cavabını gözləyərdim. Burada çatışmayan əmsallardan biri və bəlkə də xoşbəxtliyə də ən çox təsir edən əmsallardan biri insanların özünə güvənli olmasıdır. Təəssüflər olsun ki, insanlar özünə güvən
prizmasında, şkalasında özlerini aşağı görürler. Böyle bir grafik çeksek, burada en özüne güvenli insanları götürsek, burada özüne güvensizleri ve kızıl orta hattı çeksek, burada kimlerdi? Özüne güvensizler. Oxuyub, bacarır vesaire. Bu adam neden xoşbəxt ola bilər axı? Natamamlıq kompleksinə vesaire. Bu tərəfdəki insanlar da sağ tərəfin ən ekstrem nöqtəsində, marjinal nöqtəsində. Onlar da xoşbəxt olurlar. Çünki orada süni özündən razılıq var. Təkəbbür var və bu təkəbbür özünü ayrılarına üstün tutanda insan təbii ki içərisində yəni müəyyən razılıq var. Və qızıl orta həddi tapmaq lazımdır ki, mən hamı kimi bacarıqlıyam və mən bu oxuduğum, öyrəndiyim sahəni bilirəm. Belə olan halda bu əmsal özdə 3T ortada müsbətlə gedirsə, öncəki əmsal özünə güvən əmsalı vurmaqla gedir. İnsan özünə güvənli olanda və təhsili və təcrübəsi olanda inandırım sizi, o sonuncu T sıfırdan olsa insan nəsə qazanacaq. Amma təəssüflər olsun ki, insanların böyük əksəriyyəti iki yerə bölünür də insanlar, proaktiv, reaktiv insanlar. Proaktiv insanlar hər məsuliyyəti özlərinə götürürlər. Reaktiv insanlar deyirlər ki, bəhanələr gətirirlər. Əşi Azərbaycanda yaşayan, inanın bu adamı aparıb köçürsək Finlandiyada, orada da xoşbəxt olmayacaq. Köçürdük Amerikaya, deyəcək Amerikada, diyor. Nə bilim, Avropa orada. Hər bir yer, Yaponiya, hər yerdə adam məhz bir bəhanə tapacaq. Bəhanələri kənara qoyub, bəli subyektiv faktorlar var, obyektiv faktorlar var. Görürük ki, ölkələrin də siyahısındakı heç də qazancı ən çox olan ölkələr birinci yerdədir. Deməli, insan özünə qayıdır və həmişə bir sual verirəm ki, dostlara ki, xoşbəxtlik haradadır? İnsanın kənarında ya içində? Hamıdır içində. Bəs niyə xoşbəxt olmuruq? Hələ bu yaxınlarda bir statusla bölüşdüm ki, xoşbəxtliyin ən qısa formulları, indi digər formullara da toxunarıq, ən qısa formullarından biri odur ki, insan evdən İşə çıxanda sevinə-sevinə gedir. Nəfər ki, siz günü sevinə-sevinə gəlmişsiniz. Və evə qayıdanda sevinə-sevinə qayıdır. Belə olan halda insan xoşbəxt olur. Həm işdə, həm evdə. Nəcəf bəy, az öncə söylədiniz ki, məsələn, Birləşmiş Ştatlar nümunəsini çəkdiniz. Yeri gəlmişkən, Birləşmiş Ştatlar bu rəqəmlərdən 6,9 bal yığıb. Yəni, bu ölkələrdən xeyli geridə qalır. Buna səbəb kimi göstərilən məqamlardan biri də zəif yuxu vərdişləridir. Əslində, həmin şəxslərin texnologiyaya daha çox alüdə olması və davamlı şəkildə internetdə zaman keçirməsi də onların xoşbəxtlik əmsalına təsir göstərir deyə bildirirlər. Sizin fikrinizcə, uğurlu olmaq üçün çox çalışmaq lazımdır və xoşbəxtliyə gedən yolda da uğur əsas amillərdən biridir. Bəs bütün bunları necə balanslaşdırmaq olar? Həm texnologiyadan asılı qalmadan, zaman keçirmədən normal yuxu rejimi də quraraq bütün bunlara necə nail olmaq mümkündür? İnşallah gələn verişlərin birində biz sizinlə bir diaqnostika keçirdərik. İnsanların və hətta lövhədə də göstərərik ki, insanların zamanının bölmə əmsalı var, çox maraqlıdır. Harmoniya tekəri var belə, dairəsi var. Həmin harmoniya dairəsində bir çox parametrlər üzrə insanın göstəriciləri göstərilir. Və çox maraqlıdır ki, o dairəni indi biz tələbələrimizlə diaqnostikanı qurduqda görürük ki, ola bilər bir insan çoxlu qazancı var, yaxşı işləyir və ola bilər ailə mövzularından da hər şey yaxşıdır, amma sağlamlıqla bağlı axsaqlıq var, yaxud hobbisi ilə bağlı sağlamlıq var və yaxud o ki, dairənin hər bir yeri mükəmməl olmayan da sanki axsayır. Bunun da içərisində təbii ki, zamanın keçirilmə məsələsi var və zamanın düzgün paylaşdırılma məsələsi də çox önəmlidir. İnsanlar son dövrdə internet, çox vaxt sual verdilər ki, internet nətər bir şeydir, internet çox gözəl bir şeydir, iti bıçağa bənziyir. Ondan insanlar çox gözəl istifadə edə bilərlər və ziyanlı da istifadə edə bilər. Son dövrdə indi yəqin tamaşaçılar görüblər, mən yeni olaraq TikTok sosial şəbəkəsindəyəm. İki çox ziyanlı tərəfi var və çox xeyirli tərəflər var. Təəssüflər olsun ki, insanlar həmişə mənfiyə meyillənirlər. Mənfisi də nədir? Vaxt udur. Bu haqda çox danışılmır. TikTokda olan mənfi, aşağı səviyyəli mövzular ikinci mənfi sahədir. Amma o haqda hamı danışır. Amma daha qorxulusu vaxt yiyir. İnsanlar əllərini alırlar telefonu, qısa-qısa videolarda serotonin, xoşbəxtlik hormonu müvəqqəti gəlir, bu baxır, həzz alır, ona görə də TikTok tez bir zamanda yayıldı. Amma bu müvəqqəti xoşbəxtliyidir. Baxır, həzz alır, baxır, həzz alır, baxır, sonra kənara qoyur ki, işlər qalıb yarımçıq, pul qazanmamışam və yatmamışam və ümumilikdə o müvəqqəti
beyində elə bil ki, o hormon ki, serotonin ayrılıb, insan müvəqqəti xoşbəxtdir, ümumi xoşbəxtliyə ziyan olur. Nəzər bəy, dünyanın ahli insanlarının, yaşlıların daha çox xoşbəxt olduğu ölkələrin siyasi açıqlanıb. Çox maraqlıdır ki, burada ilk üslükdə İsrail, Birləşmiş Ərəb Əmirlikləri və Avstraliya var. Nəyə görə? Çünki bu ölkədə insanlar qocaldıqdan sonra daha çox yaşamaq həvəsindədir. Amma maraqlıdır ki, dünyanın ən inkişaf ölkələrindən biri olan Yaponiyada bu ən axırıncı yerdədir. Nəyə görə insanlar qocaldıqdan sonra daha çox intihara meyil göstərilir. Bunlar nəzərə alsaq xoşbəxtlik indeksiyasında əsas göstəricilər, kriteriyalar nə olmalıdır? Baxın, yaşlı insanları götürdükdə yaşlı insanların həyata yanaşma məsələsi çox önəmlidir də. İnsanların pensiya çıxma dövrü, çox adam deyilər ki, pensiya yaşı azalsın, mən də tərəfdarıyam ki, azalsın ki, insanlar daha çox istəyir ki, mən harici səfərlərimdə çox vaxt gördüm ki, səfərə çıxanların çoxu pensiya yaşlı insanlardır. Hətta bir çox ölkələrdə insanlara harici ölkəyə gedəndə pensiya çıxandan sonra bir neçə ölkəyə ödənişsiz səfər təşkil edirlər. Ona görə bir çox ölkələrdə turistlərin arasında biz pensiya yaşında olan insanları görmüş oluruq. Bunu niyə görə tətbiq ediblər? İnsan pensiya çıxandan sonra 90% insan köhnə işi ilə qırılmış olur və içərisində bir boşluq yaranır. Bu boşluğu nə iləsə tutmalıdır və o ölkələr ki, hansılar ki, bunu nəzərə alırlar və vətəndaşlarını nəzərə alırlar, onlar həmin bu boşluğu və imkanları da var həmin ölkələrin. Bu boşluğu səfərlərlə və nə iləsə tuturlar. Mütləq bir hobbi yaranmalıdır, mütləq. Və o insanlar ki, kimlər ki, bu dəqiqə hələ bir yaşdadırlar, 30 il müəllim işləyib, 40 il müəllim işləyib, mühəndis işləyib və s. işindən çıxanda ən lazımlı insan olur, birdən-birə olur lazımsız. Evdə də gəlin razılaşaq ki, nəvələr, evladlar çox böyük hörmətlə yanaşsalar da, hələ bizdə çox böyük hörmət var, amma digər ölkələrdə hörmət yoxdur, amma nə boyu da hörmət olsa da, yaşlı bir baba oturub orada, yəni nənə oturub, ay uşaq, papağımı giy, hə, nənə. Heç kim fikirləşir ki, nənə həmişə qoca olub, baba həmişə qoca olub, amma bunların da cavanlıq vaxtı olub, bunlar da aktiv, fəal, sosial həyatlarında. Amma indi birdən-birə təcrid olunurlar sanki həyatda. Ona görə yaşı yuxarı olan insanlarda o həyatın mənası, mövzusu işlənməlidir ki, o olan yerdə onlar təbii ki, həyata ayrı cür baxacaqlar və xoşbəxt istəyəcəklər. Nəcəf bəy, son olaraq bir sual da ünvanlayacağım. Xahiş edərdim qısa şəkildə cavablandıraq. Azərbaycanla bağlı istəyərdim biraz danışaq. Ümumi kontekstdə əslində məsələni şərh etdik, amma Azərbaycan xoşbəxt ölkələr siyasında liderlərdən deyil. Sizin fikrinizcə, ölkədə insanların daha az xoşbəxt olmasını şərtləndirən amillər nələrdir? Yəni, hansı səbəblər buna təsir göstərir bizdə, sırf Azərbaycanda? Çox maraqlıdır ki, Azərbaycan bu yaxınlarda bir siyahı açıqlandı. Açığı tam nə qədər səhih olmasını, dəqiq olmasını araşdırmadım, amma çox sevindiricidir, ona görə həmən qəbul edim. Vətənpərvər ölkələr sırasında Azərbaycan ilk yerlərdən birini tutur. Bu da çox sevindiricidir. Hətta Türkiyədən də qabaqdadır, yəni vətənpərvərlik baxımından. Və buna da təbii ki, müharibədə də qələbəmiz təsirini göstərib. Fikirləşirəm ki, Azərbaycanın bəlkə də bir qədər müharibədən həmən sonra aparılsaydı bu sorğu, Azərbaycanlılar daha yuxarıda ola bilərdilər. Amma müharibə bitdi, torpaqların böyük bir qismi azad oldu və bununla yanaşı insanlar iqtisadi məsələlərdə də Türkçə deyək, bəkləntiləri var, gözləntiləri var. İndi müzakirə olunur, müəllimlərin maaşının qalxması, müəyyən bir qismin. Ümumilikdə bir rifah halına bir nəzər getirilsəydi, axı qalib halqdır. Bu qalib halqın biraz cibini də doldurulsa, yəqin ki, xoşbəxtlik indeksi yuxarı qalxmış olur.